Prezident İlham Əliyev noyabrın 20-sində Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bachı və Avropa Olimpiya Komitəsinin prezidenti Patrick Hickini qəbul edib. Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bach Azərbaycanda həyata keçirilən böyük inkişaf proseslərinin onda dərin təəssürat yaratdığını dedi və əldə olan uğurlar münasibətilə dövlətimizin başçısını təbrik etdi. Avropa Olimpiya Komitəsinin 43-cü baş assambleyasının Bakıda keçirilməsini əhəmiyyətli hadisə kimi dəyərləndirən dövlətimizin başçısı ölkəmizin belə bir tədbirə ev sahibliyi etməsindən məmnun olduğunu dedi. Prezident İlham Əliyev qonaqların ölkəmizin ilə yaxından tanış olması üçün bu cür tədbirlərin yaxşı fürsət yaratdığını bildirdi. Bir sıra beynəlxalq tədbirlərin təşkilində ölkəmizin yaxşı təcrübəyə malik olduğunu vurğulayan dövlətimizin başçısı 1-ci Avropa oyunlarının da uğurla keçiriləcəyinə əminliyini ifadə etdi. Görüşdə Azərbaycanda idmanın inkişafına dövlət səviyyəsində göstərilən diqqətin önəmi qeyd olundu. Ölkəmizin bu sahədə beynəlxalq əməkdaşlığa verdiyi töhfədən danışıldı. Bakıda keçirilən 1-ci Avropa oyunlarına yüksək səviyyədə hazırlıq işləri görülməsindən məmnunluq ifadə olundu. Sonra Thomas Bach Beynəlxalq Olimpiya Komitəsi tərəfindən dövlət başçıları üçün hazırlanan xatirə medalını Prezident İlham Əliyevə təqdim etdi. Azərbaycan Prezidenti İlham Əliyev bu xatirə medalının təqdim olunduğu ilk dövlət başçılarından biridir. Noyabrın 20-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin adından Beynəlxalq Olimpiya Komitəsinin Prezidenti Thomas Bachın və Avropa Olimpiya Komitəsinin Prezidenti Patrick Hickinin şərəfinə ziyafət verildi.